Yeni Azərbaycan Partiyası ən yüksək təhsil nəticələri göstərmiş 10 universitet tələbəsinə hər birinə ayda 50 manat məbləğində partiya təqaüdü verilməsi barədə qərar qəbul edib. Partiya təqaüdünü namizədlərə Təhsil Nazirliyi təqdim edəcək. Yeni Azərbaycan Partiyası mətbuat xidmətinin rəhbəri Hüseyn Paşayevin sözlərinə görə, partiyanın bu addımı pandemiya dövründə və ondan sonra Azərbaycanda təhsilin populyarlaşdırılmasına, gənclərin biliklərə yiyələnməyə həvəslərinin daha da güclənməsinə töhfə verəcək. Hüseyn Paşayev bildirir. 2004-cü ildən Yeni Azərbaycan Partiyası məktəblilərin Heydər Əliyev inşa yazısı müsabiqələrinin qalibləri olmuş, universitet tələbələrinə də təqaüdlər verir. Hazırda 70 tələbə bu cür təqaüdləri alır. Ümumiyyətlə isə 2004-cü ildən indiyə qədər 150-dən artıq tələbəyə Yeni Azərbaycan Partiyasının təqaüdləri verilib.